öldürdü ne bizi soyuqdan, bu kombiləri də düzəltmiş, hatta bilmirəm, nə keçirdim əynimə, az qalıb deyim qapı qonşunu, döyüm deyim evində yox hələtindən zadından nə var, ver. Ramizin hələ vaxtı yoxdur evin kombisini düzəltməyə. Ayda, imkan vermirsən, ə? Burnu başmaqır, görün də uşaq nə vəziyyətdə olacaq. Uşağın otağında peç var da. Nə olsun? O peçin də axırda çəki gələcək bu boydan, işıq bulacaq, bir sən nə olacaq? Hələ bir sən ödəyirsən, mən ödəyirəm də. O, kimsə nə? Olsun, ailə büdcəsindən gedir. Nə dəxlisi var sən ödəyirsən? O pula mən gedərəm özümə şubalaram. Baş alaram da, özüm verəcəksən. Eləmə sən alıb, bəs də daha keçmirsən pulları. Nə oldu? Nədir balam, nə olub sənə? Mən qorxuram, yatma. Kim amma yanır? Niyə qorxursan, gəl bura görüm. Niyə qorxursam, amma qurban? Orada yandırım ışıqdan, ışıq da var orada. Üstü vur. Üşür uşaq, görürsən, qorxmur. Üşür, soyuqdan uşaq. Yəni, görürüm, də bir dəqiqə. Nə olub, Samet, niyə qorxursan? Mənim qaqaşım olsaydı, mən onunla yaşardım. Elə bil ki, sən imkan versin, qaqaşın da olar da. İmkan vermirsən, axı qaqaşın olsun.